Bugün sizə şair və yazıcı Etibar İzzətin şeirlərindən olan Yenə aslan kimiyəm şeirini səsləndirək. Buyurun dinləyin. Yenə aslan kimiyəm. Ey rəqib, çox sevinmə, sanma bağrıqan kimiyəm. El elə, sel-selə getsin, yenə aslan kimiyəm. Sel gəlib, ağuşuna alsa da mal dövlətimi, yenə qərq eyləmədim qüvvət ilə cürətimi. Bu yəqindir ki, azatdım əvvəlki surətimi, şükr olsun Xudaya behiştdə rizvan kimiyəm. El elə, sel-selə getsin, yenə aslan kimiyəm. Görürəm cümlə xəyanətləri baş qoşmayıram. Səbrimə müntəzirəm, cuşə gəlib coşmayıram. Sərhəsabam, düşünüb sərhədimi aşmayıram. Olmuşam qəlbimə sakin, belə puhnan kimiyəm. El elə, sel-selə getsin, yenə aslan kimiyəm. Bir cəfəng söz desə, nadan verərəm hesabın. Qəbul etməz amalım hər dərənin tüllabın. Zəmanə eylər ayırd səmənd at ilə qabın. Eşidən sözlərimi duymasın hədyan kimiyəm. Tülkü çaqqal dəyişər, mən yenə aslan kimiyəm. Fani dünya malına zərrə qədər yox təmahım. Dövlətim olmasa da tanrıma vardır pənahım. Versə hərgah verəcək ruzimi o qibləgahım. Verməsə qismət odur, onda da şükran kimiyəm. El elə, sel-selə getsin, yenə aslan kimiyəm.